Fevralın 4-də Ağdam rayonu ərazisində partlayışda həlak olmuş əskər dəfn olunub. Biqaz APA-ya istinadən bildirir ki, 2001-ci il təvəllüdlü Zeynalov Qubad İslamoğlu doğulduğu Hacıqabul rayonunda bugün torpağa tapşırılıb. Qeyd edək ki, Müdafiə Nazirliyinin dünən yaydığı məlumatda bildirilir ki, fevralın 4-də günorta saatlarında Ağdam rayonu ərazisində partlayış baş verib. Hadisə nəticəsində əskər Zeynalov Qubad İslamoğlu həlak olub. Digər iki hərbi qulluqçu Babayev Nimət Novruzoğlu və Məlik Məmmədov Balaqardaş Mübarizoğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hazırda yaralılar həkim nəzarətindədir. Həyatları üçün təhlükə yoxdur. Hadisə ilə bağlı cinayət işi açılıb, araşdırma aparılır.